hazır lavaşdan və ət-dən doyumlu və dadı da möhtəşəm olan börək bütün ərzaqların miqdarını YouTube səhifəmdə videonun aşağısında izah bölməsində qeyd edəcəyəm. Maraqlanan oradan baxıb öyrənə bilər. Əvvəlcə soğanı yağda qızardırırıq, üzərinə əti əlavə edirik. Əti öncədən bir ədəd soğanla çəkmişdim, soyuducuda gözlətmişdim. Həmin əti əlavə edirik və dayanmadan qarışdırırıq ki, böyük halda topaqlar olmasın. Üzərinə öncədən doğradığım, balaca-balaca doğradığım kartofu əlavə edirəm. Siz istəsəniz sürtgədən də keçirə bilərsiniz kartofu. Mən xırda şəkildə doğramışdım və artıq kartof yumşalmaya başlayanda ədviyaları əlavə edirəm. Zövqə görə ədviyalar əlavə etmək olar. Mənim istifadə etdiyim ədviyaların adı və miqdarı videonun aşağısında qeyd olunacaq. Sonra bunları əlavə etdikdən sonra isə üzərinə şöyöd əlavə edirəm. Şöyüdü də xırdı-xırdı doğramışam, elə əlavə eləmişəm. Artıq yeməyin içliyi hazır olandan sonra sosu hazırlayırıq. Sosu üçün bir ədəd yumurta, duru yağ, qatıq və sudanı istifadə edirü, onları yaxşı yaxşı qarışdırır ki, topaq şəkilində içərisində qalmasın. Və yaxşı olar ki, lavaşız orta qalınlıqda olsun. Əgər ki, çox qalın olsa, onu tən ortadan bölüb elə istifadə etmək olar. Yox, əgər nazik olsa, onda siz bir ədəd lavaşı sərin üzərinə sosdan əlavə edib, yenidə ikinci lavaşı sərin, sonra sosu əlavə edib içliyi qoya bilərsiniz. Məndə isə lavaşın orta qalınlıqda idi. Hansı lavaşdan istifadə etmişəmsə, videoda onu göstərəcəyəm. Lavaşı açdım və sosdan həmin lavaşın hər tərəfinə yaxşı-yaxşı islatdım. İçliyi də lavaşın bir hissəsinə qoydum. Siz əgər içliyi tam olaraq həmin lavaşın içərisinə tökmək istəyirsinizsə, fikir verin, lavaşın kənarına içliyi tökülməsin. Çünki ələ olanda bükləndə səliqəsiz forma ala bilər. Mən ona görə də bir hissəsini tökdüm və onu kənarlarını isə doğru büktüm. Aşağıdan da rulet formasında bükləcək şəkildə büktüm və Rulət forması lavaşlarımı hazırladım. Sobanı 180 dərəcədə alt üst rejimdə qızdırmışam. Soba tavasının içərisinə yağlı kağız sərib üzərinə lavaşlarımı düz formada elə, sadə formada düzürəm sırayla. Siz istəsiz digər formalarda da ona forma verə bilərsiniz. Yəni zövqə görədir. Mən elə sadə formada düzdüm və artıq qalan sosumdan onların üzərinə çəkirəm. Lavaşları onlarla isladıram. Əgər sizdə sos artıq qalmırsa, yenidən əlavə olaraq sos hazırlayıb üzərinə islada bilərsiniz. Mən onun hər tərəfinə yaxşı-yaxşı sosla isladıram ki, sosda olan e, dəvazmatlar, sosun içərisində olan yumurtanın qatığı dadı, lavaşa keçsin, həm də lavaşı elə ol daha da xırçılıtdı eləyəcək, yaxşı qızardacaq. Sonra onun üzərinə çörəy otu əlavə edirəm. O da zövqə görədir. Siz istəyisiz əlavə eləməyə də bilərsiz. Çörəy otunu səpirəm və sobada altı rejimdə üzəri qızana ana kimi bişirirəm. Üzəri xırçılıqlı olur, içərisi isə çox gözəl, ləzzətli dad olur. Kartofun bəkliyi belə ağza dəymir, hiss olunmur. Onun içərisinə kartof var və yağdakı yoxdur. Çox ləzzətlidir. Siz bunu hazırlasınız, uşaq da, böy də sizdən bunun təkrar hazırlamağı xahiş edəcəklər. Əncədən kim hazırlayacaqsa, hamının ş olsun, hamı ağız dadıyla hazırlayıb noşələsinlər inşallah.